Deməli bugün 7 nəfərin verdiyi apellyasiya şikayəti əsasında ilkin baxış yığıncağı keçirildi. Baxış iclasında müdafiə tərəfindən 2 vəsadət irəli sürüldü. Birinci vəsadət cinayət təqibinə xitam verilməsi ilə bağlı idi və bu ondan əsaslandırılırdı ki, birinci instansiya məhkəməsində aparılmış araşdırmalar nəticəsində irəli sürülmüş, ittiham tərəfindən irəli sürülmüş hər hansı ittiham sübuta yetirilmədi, ittiham iddiası təsdiq olunmadı, ittihamın mahiyyətinin tamamilə saxta olduğu bəlli oldu. Ona görə də əslində məhkəmə bəraət verməli olduğu halda tamamilə əsassız olaraq İttiham olunan şəxslərin məhkum olunması ilə bağlı, müxtəlif müddətlərə məhkum olunması ilə bağlı, şərti məhkumluqla bağlı qərar çıxardı. İkinci, bu 30-cu Cinayət Prosessual Məcəlləsinin 39-cu maddəsinin tətbiq olunub, cinayət təqibinə xitam verilməsindən bağlı vəsadət irəli sürüldü, dediyim kimi. İkinci vəsadət ondan ibarət idi ki, məhkəmə istintaqı, apellyasiya məhkəməsi qismən istintaq şəraitində keçirilsin. Qismən istintaq şəraitində, yəni sübutların araşdırılmasına diqqət yetirilsin. Çünki birinci instansiya məhkəməsində ittiham tərəf, müdafiə tərəfinin irəli sürdüyü sübutlar demək olar ki, qəbul olunmadı. Çox cüzi bir hissədə, qəbul olunan hissədə araşdırılmadı, o sübutlara hüquqi qiymət verilmədi və eyni zamanda ittiham tərəfindən təqdim olunmuş sübutların özləri belə obyektiv araşdırılmadı və araşdırılanlara da sonda obyektiv hüquqi qiymət verilmədi. Və bildirildi ki, ittiham tərəfinin təqdim elədiyi sübutlarda açıq aydın birmənalı şəkildə məhz ortada cinayət hadisəsinin olmadığı aydın ifadə olunurdu. Xüsusilə İttiham tərəfindən təqdim olunmuş video süjetlərdə, video görüntülərdə hər hansı zorakılıq faktı olmadığı göründü. Eyni zamanda hansı yolla əldə olunduğu bilinməsə də, söhbət qrupunda aparılmış müzakirələrlə bağlı təqdim olunmuş yazılı materiala baxış zamanında oradakı iştirakçılar tərəfindən, yəni bugün ittiham olunan şəxslər tərəfindən Milli Məclisə daxil olunmasının qanunsuz olduğunu, doğru olmadığını, bunun bir provokasiya olduğu dilə gətirilirsə və bu ittiham olunan şəxslərin dili ilə ifadə olunursa, bundan sonra ittiham olunan şəxslərin, bugün təqsirləndirilən şəxslərin məhz mühakimə olunması tamamilə əsassızdır və ittiham tərəfinin özünün təqdim elədiyi sübutun məhz özü tərəfindən təkzib olunması deməkdir. Bütün bunlara görə müdafiə tərəfinin növbəti vəsadəti irəli sürdü ki, məhz ona görə də irəli sürülmüş birinci instansiya məhkəməsində təqdim olmuş sübutlar yenidən tədqiq olunsun və qismən məhkəmə istintaqı keçirilsin. Və biz də öz münasibətimizi bildirdik. Öncədən bildirdik ki, bilirik ki, onsuz da bu vəsadətlər qəbul olunmayacaq. Sadəcə olaraq bu sabahki məhkəmə instansiyası, növbəti məhkəmə instansiyasında bizim mövqeyimizin ifadə olunması, ittihama münasibətimizin hüquqi baxımdan ifadəsi üçün biz bu vəsadəti həm də müdafiə edirik. Ancaq məhkəmədən elə bir gözləntimiz yoxdur. Və biz bunu öncədən demişdik və sonradan bizim gözləntimiz özün doğrultdu və bəlli oldu ki, məhkəmə sifarişlə birinci instansiya məhkəməsində olduğu kimi müstəqil deyil, sifarişlə fəaliyyət göstərir, qərar çıxarır və bütün ittiham müdafiə tərəfindən hər bir şəxs, daxil olan hər bir şəxs tərəfindən təqdim olunmuş o vəsadət, irəli sürülmüş vəsadət məhkəmə tərəfindən qəbul olunmadı. Çox təəssüf ki, qəbul olunmadı və o zaman bizim tərəfimizdən belə bir ironik bir vəsadət qaldırıldı ki, bilirik ki, bu mülki işlərə aiddir, ancaq bir halda ki, bu ölkədə qanun işləmir, hələ o qanun baxmayaraq ki, həmin o qəbul olmuş qanun da qüvvəyə minməyib, bizim tərəfimizdə məhkəmə hakimə Qədim Sultanovda, səhv eləmirəm, sualı Qədim Babayev. Qədim Babayevə müraciət olundu ki, biz onda vəsadət qaldırırıq ki, bizim vəkillər də 500 manat cərmələnsinlər, çünki onlar əsassız vəsadət irəli sürüblər və həm sizin, həm bizim vaxtımızı alıblar və bundan həm də biz onlara göstərdik ki, sizin apardığınız proses bu qədər ironikdir, qeyri-ciddidir və hüquqdan kənardır. Burada hər hansı hüquqi prizmadan, qanunun tələbi çərçivəsinə baxmaq mümkün deyil. Məhz bizim tərəfimizdən sizə belə bir fikrin səsləndirilməsi sizin apardığınız prosesə bizim tərəfimizdən verilmiş bir ironik qiymətdir.
Və məhkəmə prosesi, növbəti məhkəmə prosesi 26-sına qaldı. Gələn ayın 20, bu ayın 26-sına qaldı 14:30-a. Digər qruplarla bağlı məlumat yoxdur. Yox, sabah 13 biridir, o biri təyin olunub hələ. 13-dən 13.